Bugün hamımızın yediyi çörəklərin mayası süni üsulla hazırlanmış kimyəvi bir maddədir. Hətta qara çörəklərdə də. Bunlar maya sayılmır. Süni maya ilə hazırlanmış çörəklə təbii maya ilə bişirilmiş çörək arasında böyük fərq vardır. Süni maya ilə biz ömrümüzü bıçaqlayırıq. Belə ki, süni maya mineral və vitamin sorulmasını ləngidir, bağırsaq mikroflorasını pozur, immun sistemini zəiflədir, allergiya meyilliyi artırır, amma təbii maya bunun əksini təsir edir və Allahın bizə bəxş etdiyi sağlam ömrü sağlam yaşamağa yardımcı olur. Keçmişdə həmişə çörəyi təbii xəmirlə qıcqırdı bişirərdilərsə, indi artıq çox insanlar təbii mayanın necə hazırlanmasını unudub. Bir neçə üsul sizə təqdim edəcəyik ki, bunlar sizə təbii maya hazırlanmağında kömək edəcək. 1. Yarım stakan noxud, 1 kilogram un, 3-4 stakan su götürülür. Noxud bir gün öncə isladılır, sonra qabıqları soyulur, əzilir, sonra isə bura un əlavə edilib yaxşıca qarışdırılır. Xəmri 3 dəfə böyüyəcəyini nəzərə alıb bir qaba qoyulur. Sonra adi otaq temperaturunda 6-7 saat saxlanılır. Hazır mayanın bir hissəsi kəsilib soyuducuda saxlanılır. Həmişə xəmir qıcqıranda hazır xəmirdən də götürülərək saxlanılır və maya kimi istifadə oluna bilir. Yaxşı olar ki, mayanı dərman unundan, kəpəkli undan hazırlayasınız. O zaman maya daha keyfiyyətli və faydalı olur. 2. 40 qram maya sarmaşığı qozaları yarım litr suda dəmlənilir, süzülür, sonra suyuna 1 kilogram un qarışdırılaraq yaxşıca xəmir yoğurulur. 6-7 saat gözlənilir və artıq maya hazırdır. 3. resept isə belədir, 50 qram cökə çiçəyi, yarım litr suda dəmlənilir, süzülür, 1 kilogram una qarışdırılıb xəmir hazırlanır. 6-7 saatdan sonra sizin mayanız hazırdır. Çalışın, həm uşaqlarınız, həm özünüz təbii mayadan və kəpəkli undan hazırlanmış çörək yiyəsiniz. Bunu yeyəndən 10 gün sonra öz vücudunuzda müsbətə doğru dəyişiklikləri artıq hiss edəcəksiniz. Dostlar, sonda bir xahişim də var. Videonu bəyənib paylaşmağı və fikirlərinizi mənimlə bölüşməyi unutmayın.